Salam əşəyidlər. Bu gün mən Azər Abdullayev sizlərlə 5-ci sinif riyaziyyat dərsliyindən onluq kəsrlərin çıxılması mövzusuna aid çalışmaların izahını verəcək. Onluq kəsrlərin necə çıxmaq lazımdır? Burada onun qaydasını verib onluq kəsrdən onluq kəsrə çıxmaq üçün bunları sütun üzrə elə yazmaq lazımdır ki, eyni mərtəbələr alt-alta düşsün. Və bu zaman onluq şəhərlərin sayı müxtəlif olarsa əgər, vergildən sonraki rəqəmlərin sayı müxtəlif olarsa, həmin o onluq kəsirdəki onluq şəhərlərin sayı az olan kəsirə sağına sıfırlar yazmaqla bu onluq şəhərlər bərabərləşdirilir və çıxma yerinə yetirilir. Gəlin bunu nümunələr üzərində baxaq. Məsələn, birinci çalışmada belə yazılıb, 22.7 çıxar, 14.9. Fikirləşsin, onluq onluğun altından, təklik təkliyin 11.1-in altından. Buradan bir tam ayırsam, 17-dən 9-u çıxsaq 8 qalar, burada 1 qaldı, 11-dən 9-u çıxanda 2 qalar, 1-dən də 1-in çıxanda 0 qalar. Virgülün də altından virgül qoyuruq. İkinci misalda, 26.2-dən çıxmaq lazımdır 18.7-ni. Bunun üçün yenə buradan təklikdən bir tam ayırsaq, 12-dən 7-sini çıxanda 5 qalar. Burada 5 qaldı. 15-dən 8-sini çıxanda 7 qalar. 1-dən 1-in 0. Vergülün də altından vergül qoyuruq. 4.43 çıxaq. 3.64. Bayaqki qayda ilə çıxırıq. 13-dən 4-ün 9, 13-dən 6-sın, deməli, 13-dən 6-sın 7, 3-dən də 3-ün 0 qalır. Vergülün də altından vergül. 52 tam %23 çıxaq, 48 tam %75. 13-dən 5-in 8 qalır. 11-dən 7-sin 4 qalar, vergülün altından vergül. 11-dən 8-in 3, 4-dən 4-ün 0, 3-dən %48 alınır. 65-dən %11-dən, gəlin çıxaq, 37-dən %45. Baxırıq, 11-dən 5-in 6, burada 0 qalır, 10-dan 4-ün 6. Və burada 4 qalıb, 14-dən 7-sin 7 qalar, vergülün altına vergül. Burada deməli 5 qalıb, 5-dən də 3-ün 2. Cavabımız oldu 27.66%. Və yaxud da 23.16-dan %16-dan 15.9-u çıxmamız tələb olunur. Burada fikir verirsə, 9-u 11-in altından yazın. Bunun %1-lər mərtəbəsi yox idi deyə, ora 0 yazın. Altdan 0-ın çıxanda 6 qalır, 11-dən 9-un 2 qalır. Burada qalıb 2, 12-dən 5-in 7. Buradan 1 götürmüşük, 1-dən 1-in 0. 7 tam %26 alınır. 82-dən 82-dən yenə həmin birinci misaldır. 82-dən çıxmamız tələb olunur 56 tam %75. Burada fikir verirsinizsə 82-nin altından 56-nı yazdıq. Çünki bu tam hissədir. Burada istənilən natural ədəddən sonra vergül qoyub istədiyimiz sayda 0 yaza bilərik. Burada vergüldən sonra 2 rəqəm var deyə biz 2 0 əlavə etdik. Gəlin, indi çıxaq. 10-dan 5-in 5, burada 9 qalıb, 9-dan 7-sin 2, vergülün altından vergül. Burada 1 qalıb, 11-dən 6-sin 5. Buradan 1-in götürmüşük, 7-dən də 5-in 2 edir. Cavab 25-dən %25 edir. 64.5-dən çıxmalıyıq 48 tam
%75'i. Bunu sağına 0 yazmakla çıxaq. 10'dan 5'in. 5. Burada 4 qalıb. 14'dan 7'sin. 7. Virgülün altından. Virgül. Burada 3 qalıb. 13'dan 8'in. 5. Burada 5 qalıb. 5'dən də 4'ün 1 edər. 15'dan %75. Və yaxud da 10 tam onda birdən 9 tam %97'ni çıxmaqla da bulunur. 9 tam %97'ni. Gəlin çıxaq. 10'dan 7'sin. 100. Burada 0 qalır. 10'dan 9'un 1 qalır. Burada 9 qalır. 9'dan da 9'un 0. Cavabımız oldu 0 tam %13. 0 tam %13. 26'dan 25 tam onda 5'i çıxmaq tələb olunur. Burada vergildən sonra 0 qoyuruq. 10'dan 5'in 5. Deməli burada 5 qaldı. 5'dən 5'in 0. 0. Cavabımız 0 tam onda 5 edər. 17'dən 7 onda 4'ü çıxaq. Vergil qoyub istədiyimiz sayda 0 yaza bilərik. Təsir burada vergildən sonra bir rəqəm var deyə. Biz bir dənə 0 yazdıq. 10'dan 4'ün 6. Vergilin altından vergil. Burada 6 qalıb. 16'dan 7'sin 9 edər. 9 tam onda 6. 82 tam onda 9'dan çıxıram. 82 tam onda 9'dan çıxıram. 6 tam %77. Baxın. 10'dan 7'sin 3. Burada nə qaldı? 8 qaldı. 8'dən 7'sin 1. Vergilin altından vergil. 2'dən 6 çıxmam. 12'dən 6. 6. Burada da 7 qaldı. 76 tam %13 edər. Və 76 tam onda birdən çıxmalıyıq. 8 tam %32. 8 tam %32. Bura 0 yazıram. 10'dan 2'sin 8. 10'dan 3'ün 7. Buradan birini götürmüşəm. 5 qalıb. 15'dən 8'in 7. 6 da düşür aşağı. 67 tam %78 edər. Yenə birinci misalın son 2 bəndinə baxaq. 58 çıxaq. 9 tam fikir verirsə təklik təkliyinin altından yazılır. 9 tam %9'un. Vergil qoyub 2 0 yazıram. 10'dan 9'un 1. Burada 9 qalıb. 9'dan 0'un 9. Burada 7 qalıb. 17'dən 9'un 8. Burada 4 qalıb. Bu 8 tam %91 edər. 31 tam onda 2'dən çıxıram. 0 tam %99'un. Baxın. 10'dan 9'un 1. Burada 1 qaldı. 11'dən 9'un 2. Vergil düşür aşağı olduğu kimi. Burada 0 qalıb. 3'də düşdü aşağı. 30 tam %21 edər. Bax, bu qayda ilə bu çalışmalar həll olunmalıdır. Altda da ona aid nümunə kimi izahat verir. Baxaq növbət səhifəyə. Hesablayın. İkinci çalışma. 10'da 5 çıxaq, 10'da 3. 0 tam 10'da 5'dən. Gəlin çıxaq 0 tam 10'da 3'ü. Alt-alta çıxsaq burada 2, 0'dan 0'dan 0, cavab edər 0'da 2. 1 tam 10'da 7 çıxaq, 0 tam 10'da 8. 17'dən 8'in 9. Buradan 1'i götürmüşəm. Cavab olar 0 tam 10'da 9. 11 tam 10'da 1'dən çıxaq, 3 tam 10'da 4. 11'dən 4'ün ne kalır? 7 kalır. 7 kalır. Vergilin altından vergil yazıram. Buradan bu 1'i götürmüşəm. 10'dan da 3'ün çıxanda 7 kalır. 7 tam 10'da 7 edir.
Sonra üç tam %41 sağ, iki tam %75. Yine 11'den 5'in 6. Burada 3 kaldı. 13'ten 7'sin 6. Ve buradan ise kaldı 2. 2'den de 2'sin 0. 0 tam %66. Sonra 1 tam %9'dan gelin sıfır. 0 tam %19. 9'dan 9'un 0. 10'dan 1'in 9. Burada 0 kaldı. Düzgün cevap 0 tam 10'dan 9 eder. 4 tam %8'den sıfır. 3 tam %75. 8'den 5'in 3. 10'dan 7'sin 3. 3'ten 3'ün 0. 0'dan %33. 0 tam %56'dan çıkar, 0 tam 10'da 4. Eyni mertebeler alt alta yazılır. Alttan 0'ın 6. Değersiz 0 yok idi ama istediğim kadar 0 yazabilirim burada. 5'ten 4'ün 1. Cevabımız nedir? 0 tam %16. 16 tam 10'da 2'den çıkar, 0 tam 10'da 4. 12'den 4'ün 8. Burada 5 kalıp. Vergülün altına vergül koyuyorum. 5 düşür aşağı olduğu için 1 de onun yanına düşür. 15 tam 10'da 8 eder. Ve nihayet 0 tam 10'da 8'den çıkırıq. 0 tam 10'da 8'den çıkırıq. 0 tam %36. 10'dan 6'sın 4. Burada 7 kaldı. 7'den 3'ün 4. Vergülün de altından vergül. Cevabımız olur. 0 tam %44. Bak bu ikinci çalışmanın misallarının həlli. Üçüncü çalışmaya baxaq. Onlu kəsirləri yazın və fərqi tap. Gəlin bir qədər bunu böyüdək sizin görə biləcəyiniz səviyyədə. Sıfır tam. %17'ni necə yazar? Üçüncü misal. %17'ni yazarım. Onluq kəsir kimi sıfır tam %17. Sıfır. Gəlin elə bunu birbaşa sütun üzrə yazar. Sıfır tam %17'dən çıxıram. Çıxıram. Sıfır tam 1000'də 145'i. Bura bir sıfır atırıq. İndi çıxa bilərik. 10'dan 5'in 5. Burada 6 qalıb. 6'dan 4'ün 2. 1'dən 1'in 0. Vergülün altından vergül. 0'dan da 0'ın sonunda ilə 0 qalıb. Deməli, birinci misalın cavabı 0 tam 1000'də 25'dir. İkinciyə baxın. 10'da 6. 10'da 6. Eləşdiyimiz kimi yazıram 0 tam 10'da 6. Çıxaq 0 tam %43. Yenə bunun sağına bir 0 atıb. Çıxaq 10'dan 3'ün 7. Burada 5 qal. 5'dən 4'ün 1. Vergülün altından vergül. Cavabımız oldu 0 tam %17. Üçüncü misal. 0 tam 10'da 7. Gəlin bunların üçünü də alt alta yazaq. O bir şey belə yazır. 0 tam %3 çıxaq 0 tam %14. 0 tam %14. Bura bir 0 yazaq və gəlin çıxaq. Buradan bir tam ayırsam 10'dan 3'ün çıxanda 7, 7'dən 4'ün çıxanda 3 qalır. Burada 6 qalım artıq. 6'dan 0'ın 6, 6'dan 1'in çıxanda 5 qalır. Vergülün altından vergül. Tam hissələrin fərqi isə 0 edir. Deməli, cavabımız nə oldu? 0 tam %53. Bax, bu oldu bizim üçüncü misal. İkinci misala baxaq. Adi kəsirləri məxrəci 10, 100 və s. mərtəbə vaidi olan kəsirlərlə əvəz etməklə onluq kəsirə şəklində yazın və fərqi tapın.
Gelin birinciden başlayalım. Yazılıb 5'de 4, çıxaq 2'de 1. Bunun məxrəci 10 olsun deyə bunun hər ikisini 2'yə vururam. Burada da hər ikisini 5'ə vururam. Onda nə oldu? Birinci oldu. 10'da 8, çıxaq 10'da 5. Bərabərdir. 10'da 8'i yazarım 0,10'da 8 kimi, çıxaq 0,10'da 5. Bunların da fərqi nə edər? 0,10'da 3. İkinciyə baxaq. İkinciyə baxaq. Bu oldu ikinci sualın B bəndi. Aha. Daha doğrusu üçüncü çalışmanın B variantına uyğun tapşırıqlardır. İkinci bənd belə yazılıb. B variantı. Ha, ikinci bənd belədir. 25-də 12 çıxaq 50-də 11. Bunun hər ikisini 4-ə vururam. Bunların hər ikisini 2-yə vururam. Görək nə qaldı? Birincidə olacaq 100-də neçə? 48 çıxaq. İkincidə olacaq 100-də 22. Onu kəsirdən yazsam 0-dan 100-də 48 çıxaq 0-dan 100-də 22. Bunların da fərqi nə edər? Alt-alta yazıb çıxsaq 0-dan 100-də 26 edər. Bu oldu bizim ikinci çalışma. Üçüncü çalışma. Üçüncü bənd daha doğrusu. 5-də 3 çıxaq 20-də 9. Bunun hər ikisini 2-yə vururam. Bunun hər ikisini 5-ə vururam ki, mərtəbə vahidi olsun məxrəc. Bu olacaq 10-da 6, çıxaq 100-də 45. 0,10-da 6, çıxaq 100. Deməli, onu kəsirmə yazsaq, 0,10-də 45. Bunu da sağına bir 0 yazıb, 100-də 60 yazaram. Bunların da fərqi nə edər? 0,10-də 15 edər. Dördüncüdə 50-də 27 çıxaq 25-də 13. Bunun hər ikisini 2-yə vururuq. Bunun hər ikisini 4-ə vururuq. Birincidən alınadı 100-də 54 çıxaq 100-də 52. Onu kəsirdən yazaq. 0-dan 100-də 54, çıxaq 0-dan 100-də 52. Bunların da fərqi nə edər? 0-dan 100-də 2-yə bərabər olur. Bax, bu da oldu bizim üçüncü tapşırıq. Elvi misalları həll edərkən vergül işarəsini qoymağı unutmuşdur. Hər bir misalda vergülün yerini müəyyən edin. Yazılıb 0. 4-cü misalda, misallar belədir, 0, 0, 7, üstə gəl 35, bərabərdir 3-dən 100-də 57. İkincisi belədir, 137, çıxaq, 0,39 yazıb, bərabər olub 13-dən 100-də 31-ə. 315, daxırda bunların vergüllərin yerinə qoyacaq 908 bərabər 12 tam yüzdə 23. 45 çıxaq 0,85 bərabər 3,65. Ha. Baxın, bunun tam hissəsi neçədir? 3 tam. Deməli bu 35 yox, 3 tamında 5 olmalıdır. 3,5-in üstünə 10'da 7 gəlsək, 4,10'da 2 edər. Deməli, bu 10'da 7 yox, 100'də 7. Bax, burada vergüllər belə qorunmalıdır. Burada baxıram ki, tam hissə 13'dür. Yəqin ki, bu 13,7 götürülüb. Həmin o 13,7-dən də çıxılıb 0'dan 100'də 39. Bax, bu vergüllərin yerini müəyyənləşdiririk.
Sonra toplamadı bu arada. Herhalde biz 31'de neyse toplayan da bunu vermez. Bu 3 tam olmalıdır. 3 tam %15. Bu da 9 tam %8 olmalıdır ki toplamda cevap bunu versin. Burada cevap tam hissesi 3'dür. Burada məlum olur ki, bu 3'e yaxın ədəd olmalıdır bu. Ona göre bunu 4.5 götürürüm. 4.5'dan isə 0 tam %85'i çıxanda həqiqətən yekunda cevap ne alınır? 3 tam %65. Bak, bizden bu vergileri düzgün yerine koymağı tələb edildi. 5-ci çalışma. 5-ci çalışma. Fərqi deyir tap. 3 çıxaq. Gəlin bunu üstüncü yazaq. 1 tam %75. Vergil qoyub bura 2 dənə 0 atırıq. Yəni burada vergildən sonra 2 rəqəm olduğuna görə. Gəlin çıxaq. 10-dan 5-in 5, 9-dan 7-in 2. Buradan 1-in götürmüşəm. 2-dən də 1-in 1. Vergilin də altından vergil qoyulur. 4 çıxaq. 2 tam %97. Neyə? 4-dən sonra vergil qoyub istədiyim sayda 0 yazıram. İndi mən ikisini yazdım, çünki burada 2 rəqəm var. 10-dan 7-sin 3 qalar. 9-dan 9-un 0 qalar. Buradan 1 tam götürdüyümə görə burada 3 qalıb. 3-dən də 2-sin 1 qalır. Vergilin də altından vergil qoyuram. Yəni bu qədər asan. 15-dən çıxaq 11 tam %50-ni. Bilirsiniz ki, bu axırdakı 0 yazılmaya da bilərdi. Burada vergi qoyub istədiyim sayda 0 yaza bilərəm. 0-dan 0, 0. 10-dan 5-in 5. Buradan 1 tam götürmüşəm. 4 qalıb. 4-dən 1-in 3. 1-dən 1-in 0. Cavabımız edər 3 tam 10-da 5. 3 tam 150 də deyə bilərsiniz, 3 tam 10-da 5 də deyə bilərsiniz. Çünki bu 0-ı yazıb-yazmamanın əhəmiyyəti yoxdur. Növbəti 81 tam 161-dən 81 tam 161-dən çıxıblar 68 tam 10-da 8. 1-dən 0-ın 1, 16-dan 8-in 8, vergilin altından vergil. Burada 10 qalıb, 1-i götürmüşəm 0 qalıb, 10-dan 8-in 2. 7 qalıb, 7-dən 6-sın 1 edər. Cavabımız 12 tam %81. 13 tam 9-dan çıxıram 6 tam 1815-i. Baxın, 10-dan 5-in 5. Çünki burada 9 qalıb. 9-dan 1-in 8. 8-dən 8-in 0. Vergilin altından vergil. 13-dən 6-sın 7. 7 tam 1085 alınır. Və və 12-dən 4 tam 1812-ni çıxmağımız tələb olunur. 12-dən sonra vergi qoyub 3 dənə 0 yazıram. 10-dan 2-sin, hər dəfə buradan bir tam ayırsaq, 10-dan 2-sin 8 qalır. 9-dan 1-in 8 qalır. 9-u 8-in 1 qalar. Vergilin altından vergil. 11-dən də 4-ün 7 edər. Cavabımız 7 tam 1188 etməlidir. Və burada 2 misal qaldı. Bunları da yazaq. Yenə 5-ci sualın axırıncı bəndləridir. 48 çıxaq 16 tam %81. Vergi qoyub bura 2 sıfır atıram. 10-dan 1-in 9, burada 9 qalıb, 9-dan 8-in 1, burada 7 qalıb, 7-dən 6-sın 1, 4-dən də 1-in 3. Cavabımız oldu 31 tam %19. Və 50-dən isə çıxmalıyıq 28 tam 10-da 8-i.
Yine 50'den sonra verici koyup birin yazsam bəs eləyirdi, bir tane sıfır yazmalıydım. İkinci sıfır yazmaya ihtiyaç yoktu. Baxın, 10'dan 8'i, ki vergülün altından vergül. Burada 9 kalır, 9'dan 8'i, 1, 4'dan da 2'si, 2 kalır. Yani cevabımız 21 tam 10'da 2 etmeli. Bak bu şekilde 5. sual bəndləri yazılmalıdır. Anası Ləman üçün 1 tam 125 manata kitab, 8 tam 175 manata çanta, Seymur üçün isə 3 tam 155 manata top və 4 tam 175 manata köynək aldı. Kimə xərclənən pul daha çoxdur? Gəlin Ləmana xərclənən pulları tapaq. Anası Ləmana nə qədər pul xərcləyib? Bunun üçün 1 tam 125-in üstünə gəlirəm 8 tam 175. 5, 5, 0, 1 yadda, 2, 7, 9, 1 yadda, 10, 1 yadda, 8, 1, 9, 1 yadda, 10. Deməli, 10 manat pul anası Ləmana xərcləyib. İndi Seymur üçün elanı hesablayaq. Seymur üçün. Deməli, Seymurla 3 tam 155 manata topalıb və 4 tam 175 manata isə köynəyə alıb. Gəlin topluyoruz. 5, 5, 0, 7, 5, 12, 1 də yadda 13, 3, 4, 7, 1 də yadda 8. Manat işarəsidir. Baxın, deməli, Ləmana xərclənən pul 10 manat, Seymura xərclənən pul 8 manat 35 qəpik. Deməli, 30 qəpik. Kimə xərclənən pul daha çoxdur? Əlbəttə ki, əlbəttə ki, Ləman. 7-ci sual. Kanun suyun dərinliyinə baş vurma üzrə yarışların məşqində 1-ci cəhddə 1 tam 125 metr, 2-ci cəhddə isə 1-ciyə nisbətən 0 tam 175 metr daha dərinliyindir. Kanun 2-ci cəhddə neçə metr dərinliyindir? Şərtdən başa düşülür də 1-cidən, yəni 1-25-dən 0-75 daha çox. Yəni onda nə edir? 1.25'in üzerine gelmeliyik 0 tam %75. 5, 5, 0, 2, 7, 9, 1 yadda 10, 0 yazıq 1 yadda. Deməli, Samir yekunda, Kamil daha doğrusu, ikinci cəhdində 2 metr dərinliyə qədər inə bilir. Sonra, yüzdə birləri olan onluq kəsirlər üzərində elə məsələ qurun ki, çıxma əməli ilə həll edilsin. İndi bunu siz özünüz də tərtib etməlisiniz. Dalım ki, Zəhra mağazadan bir tam %85 manata bir tam %85 manata çay aldı. Çay paketi aldı. Sual da belədir. Ardınca da belə soruşa bilərik. Bundan 0 tam %95 manat ucuz olan bundan 0 tam %95 manat ucuz olan mesela ne? 1 manattan az olan mağazada ne var? Hansı ərzaq var? Deyək ki 0 tam %95 manat ucuz olan. İndi bunu biz özümüz tərtib elədik. Siz çalışıb deməli başqa tip məsələ də qura bilərsiniz ki, həlli nəyə gətirilsin? Onluq kəsirlərin çıxılması ilə izah olsun. 9-cu çalışmaya baxaq.
Şəkildə bir hissəsi göstərilmiş qəbzə görə alıcı neçə manat ödəməlidir? Ailə üzvlərinizin kassa qəbzlərini evə gətirməyə xahiş edin. Bu qəbzləri araşdırın və hesablamalar aparın. Qəbzdə hansı məlumatlar yer alır? Digər sizə qəbzdə mağazanın adı göstərilib. Hansı tarixdə alış-veriş edildiyi göstərir. Hansı saatda sizə qəbz verildiyini göstərir və qəbzin nömrəsi göstərir. Və həmçinin aldığımız ərzaqların adı və onları qarşısında ödədiyimiz məbləğlər göstərir. Deyək ki, burada mən 30 yumurtaya nə qədər pul verildiyini görürəm. 4,5 manat. Kitab 5 kilogram yağa nə qədər pul verilib? 75 manat. 75 manat. 0,75 kilogram pendirə 4 manat 50 qəpik verilib və 4 kilogram almaya isə 6 manat 40 qəpik pul ödənilib. Nə qədər ümumilikdə pul ödəndiyini tapmaq üçün bunları toplayırıq. Toplasaq, yekunda nə alınar? 0, 5, bunların cəmi 5 edər. 5, 5, 10, 17, üstündə 4 gəlsək, 21, 1 yazaq 2 yadda. 7, 4, 11, 2 yaddadır, onu yadımızdan çıxarmayaq. 4, 7, 11, üstündə 4 gəlsək, 15, 6 gəlsək, 21, 2 də yadda, 23. Yenə 2 yadda, həmin o 2 ilə də üst toplanır, edir 5. Yəni, bu qəbzə görə ümumilikdə mağazada 53,15 manatlıq, yəni 53 manat 15 qəpiklik alış-veriş edilib. Baxın, toplama əməlinin xassələrinin tətbiqi. Toplama əməlinin bilirsiniz ki, iki xassəsi vardır. Onlar hansılar idi? Toplamaların yerini dəyişdikdə cəm dəyişmir və qruplaşma xassəsi var idi ki, biz də bu qruplaşma xassəsini hesablamanın daha səmərəli, yəni daha tez yerinə yetirməkdən ötürü hər hansı iki toplananı biz yuvarlaq ədəd alınsın deyə qruplaşdıra bilərik. Baxın, deyir, verilən ədədlərin cəmini tapın, toplamanın yerləşmə xassəsinin doğruluğunu yoxlayın. Əslində, 12,4 ilə 1,25-in cəmini tapın. Yəni, nə yazasınız? Yazmalısınız 12,4, üstə gəl 1,25. Bərabərdə bunların yerini dəyişib yazsınız. 1,25, üstə gəl 12,4. Əslində, bunlar eyni cəmi verir. Gəlin, bu cəmi hesablayaq. Deməli, 12,4-ün üstünə gəlirəm 1,25. 5, 6, vergin altına vergin, 3, 1. Deməli, nə edir? 13,65 alınır. Baxın. Bu, birinci sualın birinci bəndidir. İkinci bənddə 3,25 və 12,25-in cəmini istəyir. 3,25 üstə gəl 12,75. Və fikir versiniz, 3 ilə 2 alt-alta düşüb. Yəni, mən bu ucu 1-i gətsəydim üçün altında, cavabı səhv alınan. Təklik. 5,05. Burada nə qalır? 7, vergin altından vergin, 5, 1. Cavabımız oldu 15,775. Yəni, deyir, tərsinə də yazıb çıxsa, yəni yazıb bunları toplasaq, yenə həmin nəticə alınacaq da. Yerlərini dəyişib də toplasaq, həmin nəticə alınacaq. 14,45, üstə gəl 7,4-ün altına düşməlidir, 1,182. Yəni, bunları toplayaq. 2, 8-5, 13, 1 yadda, 4-1, 5, 1 yadda, 6, vergin altından vergül,
7 ile 4, 11 bir yadda. Gəlir o 1'in üzerine olur. 21 tam 1632. Hə, ikinci tapşırıq. İkinci tapşırıq. Toplamanın qruplaşma xassəsini tətbiq etməklə verilən ədədlərin cəmini tapın və əlverişli üsulu seçin. Əlbəttə ki, burada yaxşı olar ki, biz yuvarlaq alınsın deyə. Bax, 6'dan %41, 6'dan 2'dan %69. İlk öncə bunları toplayaq. Çünki burada yuvarlaq ədəd alınır və aldığımız ədədin də üstünə 8'dan %81 gəlir. Yəni, mötəcədə ilk öncə 6.41 ilə, 6'dan %41 ilə 2'dan %69'u toplayıram. Və aldığım cəmin də üzərinə 8'dan %31 əlavə etməliyim. Gəlin toplayaq. Burada neçə alınar? 6.41 üstə gəl 2.69. 1 ilə 9, 10, 1 yadda. 4 ilə 6, 10, 1 yadda 11, yenə 1 yadda. 6 ilə 2, 8, 1 yadda 9. Aha. Görürsünüz mü? Sonu 0 ilə qutaran, yəni yuvarlaq ədəd alındı. Və həmin o 9-dan 110 ilə də 8-dən %31-i toplamaq daha rahatdır. 4, 17 alınır. Deməli, burada yekun cəm, bu gördüyünüz ədədlərin yekun cəmi nə qədər olar? 17 tam %41 edər. İkinci misalın ikinci bəndi. Yazılıb 3 tam %2, 1 tam %58 və 4 tam 14. Əlbəttə ki, ilk ikisini toplamaq daha əlverişlidir. Sonra 0-la qutaran ədəd alınır. 3 tam %2, üstə gəl 1 tam %58. Üstünə də gəlməliyəm 4 tam 14. Bunları toplasaq, tərəf-tərəfə üstün üzrə toplasaq, burada alınacaq 4 tam 16. Və üstünə də gəlirəm 4 tam 13. Bunların da cəmi edər 8 tam 9. Üçüncü bənd. Bunlardan hansını sizə toplayaq? 4 tam %5, 0 tam %8 və 1 tam %92. Yəni, bu ikinci ilə üçüncünü öncə toplayıram. 0 tam %8 ilə 1 tam %92-ni toplasaq 2 edər. Aldığımız cavabın da üstündə yekunda nə gəlirəm? 4'dan %5. Burası dedim 2 edir. 2'nin də üstündə 4'dan %5 gəlsə edər 6 tam %5. Cədvəl 3'də Cədvəl 3-də 3 şagirdin idman dərsində, daha doğrusu cədvəldə 3 şagirdin idman dərsində uzunluğa tullanma üzrə göstərdiyi nəticələr verilmişdir. Bu məlumatlara görə məsələləri deyir, həll edin. Əli Fəridədən nə qədər uzağa tullanıb? Əli Fəridədən nə qədər? Onda əlinin atıldığı məsafədən Fəridənin üçün çıxmalıdır. Üçüncü sualın birinci bəndindəki sual. Əli Fəridədən nə qədər uzağa tullanıb? Onun üçün 3.55-dən çıxıram 2.80. Nə qalır? 5, 15-dən 8, 7. Burada nə qaldı? 1. 1 tam %75 metr Əli Fəridədən uzağa tullanıb. Burada 1 tamam mı? Daha doğrusu 0 tamam. 0 tam %70. Çünki burada 2 qalmışdı. 2-dən 2-sini çıxanda 0 qalır. Sonra, ikinci sual. İkinci sual. Bu yarışın qalibi Faiqdir. Fikri doğrudur mu? Əlbət, bunun doğru olduğunu demək olar mı? Gəlin görək, 3 tam %55, 2 tam %80, yoxsa 3 tam %45 hansı daha böyükdür? Bunları vergülsüz yazsaq, bu necə oxunar? 355, bu 280 oxunar. Bu necə oxunar? 345. Hansına uyğun natural ədəd daha böyüksə, o daha böyükdür. Baxıram ki, ən uzağa tullanan Əli olub. Bu yarışın qalibi əslində Əlidir.
Deməli, yəni bu misalda 3 tam 155 böyükdür. Nədən? 3 tam 145-dən. O da böyükdür. 2 tam 180. Bu əlmin nəticəsidir. Bu faiqin nəticəsidir. Bu isə Fəridənin nəticəsidir. Yəni buradan şəkildən də gördüyü kimi ən uzağa kim tullanıb? Əli. Yarışın qalibi əli olmalıdır. Üçüncü, şagirdlərin nəticələrini göstərən ədədləri toplasaq, bu uzunluq 12 metrdən çox olar, yoxsa az? Gəlin toplayaq. 3 tam 155, üstə gerək. 2 tam 180, üstə gerək. 3 tam 145. Baxın, 505. Elə də 0-1 yadda. Burada 17 bir də yadda 18. Yenə bir yadda. 3-2-5. Bu da 3-8. Bir də yadda 9. Cavabımız nə oldu? 9 tam 10-8 nə? Metr. Bu ədəd 12 metrdən azdır. Az olardı mənəsə. Bax, üçüncü sualında cavabı belə. Və dördüncü sual. 4.2 çıxar 0.1'de 129 A olarsın. Deməli, A'nı tapmaq üçün əvvəlcə 4.2'dən çıxmalıyam 0.1'de 129. Gəlin çıxar. Ondan 9'un 1, 9'dan 2'sin 7, 1'den 1'in 0, buradan da 4'dan da 0'ın 4. Deməli, A'nın qiyməti oldu 4.1071. Yine davamına baxın. A çıxaq 2 tam 135 ifadəsini deyib tab. Yəni bu A budur da 4.1071'dən çıxacaq neçəni? 2 tam 135'in. 1'dən 0'ın 1, 7'dən 5'in 2, 10'dan 3'ün 7, burada 3 qaldı, 3'dən 2'sin 1. Cavabımız nə olar? 1.1721. Bu oldu 4. misalın 1. bəndi. 2. bəndinə baxaq. 4. misalın 2. bəndində yazılıb ki, M üstə gələk 1.9 bərabərdir 2.5-ə. Burada axırda bizdən deyir ki, nəyi tap? M çıxaq 1.9-u deyir tap. İndi gəl birinci bərabərlikdən M-i tapaq. Buradan M-i tapmaq üçün 2.5-dən 1.9 çıxılmalıdır. Çıxanda nə qalır? 1, 4, 1. 1.41 qalır. Deməli, M-in qiyməti neçə imiş? 1.41. Həmin o 1.41-i gətirib buradan yerinə qoyuruq. 1.41-dən çıxırıq 1.9. 1.41-dən çıxırıq 1.9. 11-dən 9-un 2. Burada 3 qalıb, üstdən 0-ın 3, vergülün altından vergül, 1-dən də 1-in 0. Yəni cavabımız nə edər? 0-dan %30, %32. 0-dan %32 alınır. Üçüncü sual, daha doğrusu həmin sualın 4-cü məsələnin 3-cü bəndi. Yazdıq x üstə gəl 7.2. Bərabərdir 8.1-ə. Deyir ki, x çıxaq 1.9 ifadəsini deyir, tapın. Gəlin birincidən x-i tapaq. X bərabərdir. X-i tapmaqdan ötürü 8.1-dən çıxıram 7.2-sin. 11-dən 2-sin 9. 7-dən 7-in 0. Deməli, tapdım ki, x-in qiyməti neçə imiş? 0.9. İndi həmin o 0.9-dan da çıxıram
0 tam minde 9. Ne kadar? Bunlardan tam ayırsak 10'dan 9'un değil, 9'dan 0'un 9. Buradan birini götürmüşüm, 8 kalır. Virgülün de altından virgül koyulur. Yani bu gördüğümüz misalın cevabı oldu 0 tam minde 891. Ve 5. çalışma. Cavabda virgülü yerini müəyyən edin. Virgülün yerini müəyyən edin. Lazım olmayan sıfırları deyil atın. Lazım olmayan sıfırları atın. Aha. 5. misal. 4 tam onda 3. Çıxaq 1 tam onda 2. Üstə gəl 2 onda 5. Çıxaq 3 onda 4. Bərabərdir 0, 0, 2, 2. 0, 0. Sonra 24 onda 6, üstə gəl 4 onda 2, üstə gəl 11 onda 4, üstə gəl 150 tam onda 2, bərabərdir 0, 0. Sonra 0 tam mində 2, üstə gəl 1 tam onda 2, üstə gəl 0 tam 112, çıxaq 0 tam mində 12. Bərabərdir 0, 0, 0, 131, 0, 0. Sonra 0 tam minde 35, üstə gəl 3 tam onda 5, çıxaq 0 tam 0, 0, 0, 3, çıxaq 0 tam 4, bərabərdir 0, 0, 3, 5, 3, 4, 6, 6, 0, 0. Baxın. Uşaqlar, birinci burada, bax burada virgülün yeri müəyyənləşdirməlidir. Burada tama fikir verək, gəlin. 4-dən 1-in çıxanda nə qalır? 2. 2-sinə 2 gəlin. 4. 4-dən 3-ün çıxanda 1 edir. İndi yəqin ki, burada cavab ya 1 tam, ya da indi məsələn, mən burada onluq kəsirləri nəzərə almadım. Onluq kəsirləri əgər nəzərə alsaq, 4-dən 1-in çıxdıq, nə qaldı? Tamdan tam. 3-ün üstünə 2 gəldim, 5. 5-dən 3-ün çıxanda nə qalır? 2. Demək, bunun tam hissəsi bu 2 olmalı. Və siz də bilirsiniz ki, virgüldən əvvəl, ümumiyyətlə, onluq kəsir əvvəl və onluq kəsirdən sağda gələn sıfırları ata bilərik. Yəni, burada cavabımız neçə oldu? 2 tamında 2. İndi yenə bunun tamını toplayaq. 24-ün üstünə 4 gələndə. 28, üstünə 11 gələndə 39, 39-un üstünə 150 gələndə 189, yəni təxminən 189-a ədəd tam isə 190-dır da, onda vergül buradan düşür. Yenə bu əvvəlki 2 sıfırı atırıq, bu axırda gələn 2 sıfırı da ata bilərik. Bax, bu 2 sıfırı da ata bilərik. Yəni, cavabımız nə olur? 190 tam ondadır. Yenə tamlara baxırıq, 0 tam. 1 tam, 0 tam. Demək, burada da 0 tam. Yəni, tam isə 1-ə yaxındır. 1-ə yaxındır. Ona görə burada olacaq, bu 13 tam ola bilməz, vergül buradan düşür. Əvvəldəki sıfırlar silinir, axırdakılar cavab. 1 tam 131 alınır. Burada yenə tama görə müəyyənləşdiririk. Bir dənə burada tam isə 3-dür. Ona görə burada da alınan nəticənin tam hissəsi 3 olmalıdır. 2 sıfır buradan silinir, 2 sıfır da buradan. Bax, bu şəkildə bu toplamalı. Yəni, təxminən burada 3 tam mində 500, daha doğrusu 100 mində 53466 alınır. Yəni, tam isə 3 ilə 5-in arasında vergül qoyulmalı. Bax, 5-ci çalışma da bu şəkildə həll olunur. Keçək növbəti səhifədə 6-cı çalışmaya. İfadələrin qiymətini tapın, həllinizi kalkulyatorla yoxlayın.
ifadelerin kıymetini tapın, hayalinizi kalkulatorla yoklayın. Yani burada artık kalkulatordan istifadə etmeye icazı verir. Gəlin bunları hamısını sütun üzrə alt alta yazaq. 6-cı çalışmanın 1-ci bəndi. 4 tam %25 üstə gəl 1 tam 1709 çıxaq 0 tam 1125 çıxaq 1 tam 1047. Baxın, vergildən sonra ən çox 3 dənə rəqəm olduğuna görə bunların da sıfırlar yazmaqla bunların da hamısını rəqəm sayını, vergildən sonraki rəqəm sayını 3-ə çatdırırım. İndi arada haradakı toplama var, toplanacaq. Çıxmada isə sıxılacaq. Məsələn, 0-dan 9-un cəmi 9, 9-dan 5-in çıxandı 4, 4-dən də 0-ın çıxandı 4 var. 5-dən 0-ın cəmi 5. Yəni burada çıxma var. Həmin 5-dən 2 çıxılır, 3 qalır. 3-dən də Bunu belə çıxmaq düz alınmayacaq. Deməli. Yaxşı, belə. Deməli 5 ilə 0-ın cəmi nə oldu? 5. Bunu beləmək də, çünki çıxanda mənfi ədəd alındı deyə gəlin lap başdakından bir vahid ayıraq. 15 götürək bunu. 15 ilə 0-ın cəmi 15. 15-dən 2-sini çıxanda 13, 13-dən də 7-sini çıxanda nə qalır? 6 qalır. Yəni ki, burada 1 qalıb artıq. 1-lə 7-nin cəmi 8, 8-dən 1-in çıxanda 7, 7-dən də 4-ün çıxanda nə qalır? 3. 4-lə 1-in cəmi 5, 5-dən də 1-in çıxanda 4 qalır. Vergülün də altından vergi qoysaq, cavabımız 4 tam 1364 edər. İndi bunun doğruluğuna əmin olmaq üçün telefonda kalkulyatordan istifadə etməklə də bunları, nəticəni doğruluğuna əmin ola bilərsiniz. Növbəti misalda yazıb 0 tam 1023 üstə gəl 0 tam 1014 üstə gəl 0 tam %1, buna da 0 atıram. Çıxaq, yox, bu çıxmaydı. Burada çıxma var. 0 tam deməli 1002. Gəlin hesablayaq. 3-lə 4-ün cəmi 7. 7-dən 0-ın çıxandı 7. 7-dən 2-sini çıxanda 5. 2 ilə 1-in cəmi 3, 3-dən 1-in çıxandı 2, 2-dən də 0-ın çıxandı yenə 2 qalır. Burada 0 qalar, burada da 0 qalar. Cavabımız oldu 0 tam 1025. 10 çıxaq. 1 tam %11. Üstə gəlir 0 tam 1101 çıxaq 1 tam 1111. Buradan tam ayırsaq 10-dan 1-in çıxandı 9, 9-dan 1-in cəmi yenə 10, 10-dan 1-in çıxandı nə qaldı? 9. Burada 9 qaldı, 9-dan 1-in çıxandı 8, 8-dən 0 gəldi 8, 8-dən 1-in çıxandı 7 qaldı. Burada bunlara 0 atmalıydım. Deməli, yanında bunu təzədən düzəldək. Baxın. Yenə 10-dan 0-ı çıxanda, daha doğrusu 0-lar... Gəlin buradan ayıraq, çünki... Girir. 0-dan 0-ın çıxandı 0, üstünə 1 gəldi. 1, 1-dən 1-in çıxandı nə qaldı? 0. Və burdan ayıram. Burada 10 qaldı. 10-dan 1-in çıxandı 9, 9-dan 0, 9, 9-dan 1-in çıxandı 8 qalır. Burada da
Burada 10 qalıb. Daha doğrusu burada da 9 var. 9'dan birinci xana. 8. 8 ile 1 gəlir. 9. Təzdən birinci xanda yenə də nə qalır? 8 qalır. Və burada 9 qalmışdır. 9'dan 1'in. 8. 8'dən də birinci xanda nə qalır? 7. Cavabımız oldu 7 tam, %88. İndi mən bunların 4'ünü də birdən hesablayıram. Siz 2-2 də hesablaya bilərsiniz. Məsələn, deyək ki, bu ikisini toplayın, sonra aldığınız zaftan bunu sıxın, sonra yenə aldığınız nəticədən bu ədədi sıxıb da yaza bilərsiniz. Və burada biri də qaldı 6-cı misalda. 2,2 üstə gəl 1 tam 1/8 üstə gəl 22 tam 10/2 çıxaq 11 tam 1/1 gəlin hesablayaq. Deməli 0,8-dən 8, 8-dən də 1-in çıxanda 7 qalır. Burada da 0 qalır. 2-nə 2-ni cəm 4, 4-dən 0-ın 4 qalır. Vergilin altından vergil qoyulur. 2-nə 1, 2, 3, üstünə də 2 gəlir, 5. 5-dən 1-in çıxanda 4 qalır. 2-dən də 1-in çıxanda 1 qalır. Cavabımız oldu 14 tam 1/407. Bunu da kalkulyatorla yoxlayarsınız. Ədədləri 10-da 1-lərə qədər yuvarlaqlaşdırmaqla ifadələrin təqribi qiymətlərini tapın. Baxın. 7-ci sual. 2 tam %29 üstə gəl %29 üstə gəl 3 tam %95 üstə gəl 4 tam %333. Bunun təxmini qiyməti 10-da 1-lərə qədər 2,3 edər. Bunun təxmini qiyməti 10-da 1-lərə qədər bilirsiniz də, bundan sonra 9 yerdir, bura 1 vahid alab olunur. Olacaq 3,1, sonrakılar 0-dan əvəz olunur. Burada isə təxmini qiymət 4,3 edər. Bunları gəlin toplayaq. Deməli 3, 1, 4, üstünə 3 gəlsə 7, 2, 3, 5, 4 gəlsə 9. Yəni bu ifadənin təxmini qiyməti neçədir? 9,7. Bu birinci bənd. Növbəti bənd. Yazılıb 5,88. Çıxaq. 0,728. Üstə gəl 4,45. Baxın, bunun təxmini 10-da 1-lərə qədər yuvarlaqlaşdıranda edir 5,9. Çıxaq. Burada 10-da 1-lərə qədər bunu yuvarlaşdırsa 0,7 alınır. Burada nə alınır? 4,4 alınır. Gəlin hesablayaq. Olacaq 5,9. Çıxaq. Bunları da cəmi nə edər? 5,1 edər. 5,9-dan da 5,1-in çıxanda 0,8 var. Yəni bu gördüyünüz misalın təxmini qiyməti 0,8. Sonra bura baxırıq. Burada da yuvarlaqlaşdırma ilə gəlin təqribi qiymət tapaq. 1,65-in təqribi qiyməti 1,6-dır. 1,6 yox, daha doğrusu 1,7-dir. Burada təqribi qiymət 0,2 olacaq. 10-da 1-lərə qədər yuvarlaqlaşdırmamızı istəyir. Çıxaq. Burada 0,8. Burada isə 0,2 olacaq. Görək burada nə alındı? Birincidən 1,7-dən 0,2-ni çıxandı. 1,5 qalır. 0,6 qalır. 0,6 qalır. Və
Ben de istiyorum aşağıda devam edeyim. Hemen ne kaldı? 1 tam 10'da 5 çıxar 0 tam 10'da 6. Bu da ne eder? 0 tam 10'da 9. Demek bu misalın təqribi qiyməti 0 tam 10'da 9. İkinci misal. Deməli, daha doğrusu bu 4-cü bənd. Yazılıb 7-ci misalın 4-cü bəndi. 5 tam %19 çıxaq 3 tam %7 çıxaq 0 tam %88 üstəgəl 0 tam %22 Görə nə qaldı? Bunu təxminən 10'da 1'ə qədər yuvarlaqlaşırsaq 5 10'da 2 edər. Burada 10'da 1'ə qədər yuvarlaqlaşırsaq 3 10'da 1 edər. Burada təxminən 10'da 9 burada təxminən 10'da 2 bu fərq neçəni verir? 2 tam 10'da 1 çıxar 1 tam 10'da 1 o da nə edər? 1 yəni bu misalın təxmini qiyməti 1'ə bərabər olacaq bax 7-ci misal bu şəkildə həll olunmalıdır 8-ci misalda aşağıdakı fikirlərə uyğun təlikləri yazın və həll edin Birinci bənd, yazılıb 1 tam 10'da 2'nin üzərinə hansı ədəd əlavə etsək, əlavə etmək istədiyimiz ədədi bilmədiyimiz üçün ona x deyirik. Cəm 2 tam 10'da 1 olar. Və buradan x-i tapmaq istəsək, toplamlardan birini tapmaq üçün cəmdən digərini çıxırıq. Yəni 2 10'da 1'dən 1 10'da 2'ni çıxsaq, nə qalar? 0 tam 10'da 9. İkinci bənd. Hansı ədədin üzərinə 0'da 7 gəlsək, tam x ədədi üstünə 0'da 7 gəlsək, cəm 3'ə bərabər olur. Buradan x-i tapmaq üçün 3'dən çıxıram 0 tam 10'da 7. O da 2 tam 10'da 3 edər. Üçüncü misal, 3 tam %48'dən hansı ədədi çıxsaq, 0 tam, daha doğrusu 2 tam, 2 tam %75 edir. Burada çıxılanı tapmaq üçün azalandan fərqi çıxırıq. Yəni 3 tam %48'dən çıxmalıyıq 2 tam %75. 3 tam %48'dən çıxıram 2 tam %75. 3, 14'dən 7'sin 7. Burada 2 qalıb, 2'dən 2'sin 0. 0 tam %75 edir. Yəni, axtardığımız ədəb 0'dan %73'dir. Dördüncü bənd, hansı ədəddən, yəni x-dən 2 tam %9'u çıxsaq, 11 tam %21 edir. Azalanı tapmaq üçün çıxılan üzərinə fərqi əlavə etmək lazım. Yəni, 2 tam %9'un üzərinə 11 tam %21'i əlavə edirik. Burada da nə alınar? 13 tam 10'da 3 alınır. Bak bu şəkildə bunlar həll olunmalıdır. 9-cu misal. 9-cu misal. Toplamları 10'luq kəsirlərlə əvəz ifadə edin və cəmi tapın. A bəndi. Yazılıb 18, üstəgəl 10'da 3. Üstəgəl %7 Yazarım 18 Üstəgəl 0 tam 10'da 3 Üstəgəl 0 tam %7 Bunların da cəmi nə edər? 18 tam %37 edər B bəndində 23 Üstəgəl 10'da 6 Üstəgəl 1000'də 6 Daha doğrusu, burada 10'da 3 yazılıb. 23, üstəgəl 10'da 3, üstəgəl 1000'də 6. Bu da edər 23 tam 1000'də 306. Çünki yüzlüklər mərtəbəsi yoxdur deyə onun yerini boş qoyur. Sonra C bəndində
9 üstecel 1,3 üstecel %7 üstecel 2,9. Əvvəlcə tamları topluyorum. 9, 1, 10. Üstünə də 2 gəlsə 12. Olacaq 12 tam. Onda birlərin yerində 3 durub. Yüzdə birlərin yerində 7 durub. Mində birlərin yerində 9 durub. 12 tam. Mində 379 edər. D variantı 88 üstəgəl 88 üstəgəl 10 tam %1 üstəgəl 12 tam 10.008. Yenə tamları toplayıram. 88, 10, 98 üstünə də 12 gəlsək 110 edər. 110. 110 tam. Onda birin adı çəkilməyib, ona görə 0 qoyuram. Yüzdə birlərdə 1 durub, mində birlərdə isə 8. Deməli, cəmimiz oldu 110 tam, mində 18. 10-cu sual. Uzunluğu 35,8, eni isə uzunluğundan 12 metr kiçik olan düzbucaqlı şəklində bağın perimetri nə qədər? Bu bağın uzunluğu 35,8-dir. Eni isə uzunluğundan 12 metr kiçikdir. Yəni 35,8-dən 12 çıxsa qalar 23,8. Ne deyir, bunun perimetri nə qədərdir? Perimetri tapmaqdan ötürü 35,8-in üstünə gəlirəm 23,8 və aldığım cavabı da neçəyə vururuq? 2-yə. Gəl toplayaq. 8, 8, 16. 5, 3, 8, 1 yadda 9. 3-dən 2-nin cəmi 5 edər. 59,16-nı gəlin 2-yə vuraq. 2 dəfə 6-ın 12, 1 yadda. 2 dəfə 9-un 18, 1 yadda 19. 2 dəfə 5-in 10, 1 yadda 11. Deməli, bir dənə də vergi alırsam, olacaq 119,2 metr. Yəni, həmin bağın perimetri 119,2 metr edir. Niyə toplayıb 2-yə vurdum? Çünki uzunluğundan da 2 dənədir, enindən də 2 dənədir. İkinci misal. İkinci misal. Bu birinci bəndidir. İkinci bəndində isə yenə düzbucaqlı şəklində bir meydansa var. Ancaq bunun belə deyək də, burada bir qapı qoyulub. Deyək ki, bu hissədə bir qapı var. Meydansanın qapısı var. İndi biz bura əgər hasar çəkiriksə, bu yer boş qalacaq. Yəni, qapının uzunluğunda bir hasar olmayacaq da, ora boş saxlanılmalı. Uzunluğu nə qədərdir? 45,8. Eyni nə qədərdir? 15,6. Hasarın uzunluğu deyil, bunun kənarına çəkilən hasarın uzunluğu nə qədər olar? Burada yazırıq, hasarın uzunluğu tapmaq üçün, nə deyəcək? Perimetrdən çıxacaq o qapının ölçüsü. Yəni, sonda 7-ni. Sonda 7-ni çıxmalıyıq. Bu 3,7 metr bunun qapısıdır. İndi bunun perimetrini bayaq nətər tapmışdıq? Eyni ilə uzunluğunu topluyuruq. Yəni, perimetri tapmaqdan ötürü 15,6 ilə 45,8-i topluyuruq, vururuq 2-yə. Bunların cəmi nə edər? 6, 8 cəmi. 4, 5, 5, 10, 1 deyək də 11, 6. Deməli, bu oldu 61,4. 61,4 bunun perimetrdir. Həmin o 61,4-dən də çıxacaq 3,7. 61,4-dən də 3,7-sini çıxanda nə qalar? 14-dən 7-sin 7. Burada 0 qaldı. 10-dan 3-ün 7. Burada 5 qaldı. Olacaq 57 tam 10-da 7 metr.
Yəni, həmin hasarın uzunluğu 57,7 metr olacaq. Sonra 11-ci çalışma. 7104 rəqəmlərinin hər birindən bir dəfə istifadə etmək də yazıla bilən 70-dən böyük, 80-dən kiçik onluq kəsirlərinin cəmini tapın. Yəni, bizim axtardığımız ədəd neçədən böyük olmalıdır? 70-dən böyük, 80-dən isə kiçik olmalıdır. Amma istifadə etdiyimiz rəqəmlər də 7104 olmalıdır. İndi baxın, mən bu araya hansı ədədlər yaza bilərəm? Məsələn, mən bunu 70 tamdan yazsam, onda olacaq 70 tam. Neçə rəqəmimiz qalıb? 2 rəqəmimiz qalıb da. 14%. Düzdür. İndi bunların yerini dəyişsən nə olur? 70 tam 41%. Bu 70 tam olmalı. Bəs mən bu arada 71 tam da yaza bilərəm də. Onda olacaq 71 tam 4% ya da 71 tam 40%. Bəs 74 tamdan yazsam ya 74 tam 1% yazmalıyam ya da 74 tam 10% yazmalıyam. Deməli mümkün variant 6 dənədir. Bax bu 6 dənə ədədin cəmini istəyir bizdə. Cəmlərini hamısını birbaşa alt-alta yazıb toplayaq. 71 tam 4%. 71 tam 40%. Sonra 74 tam 1% və 74 tam 10%. Toplayaq. 4, 1, 4, elədir 9, bu da 1, 10. 0 yazaq, 1 yadda. Bu yaddakı 1, bu 1, 2, 6, 4 də üstünə gəl, 10, 11, 1 yazaq, yenə 1 yadda. Buradakı 1, 1, 2, 3, üstünə də 4 gəl, 7, üstünə 4 gəl, 11, yenə 1 yadda. 1 ilə 7, 8, 7 də bu 15, 7 də bu 22, 7 bu 29, 36, üstünə də 7 gəlsək, 43. Cavabımız oldu 431 tam 1/10. Yəni, bu arada yerləşən ədədlərin hamısını toplasaq, bu cavab alınır. Ədədlərin düzülüş qaydasını müəyyən edin. Bu qayda ilə növbəti 3 ədədi yazın. 12-ci sual. Baxın, A bəndində nə yazılıb? 1/1004. Sonra nə yazılıb? 1/1008. 2 versiyə gəl, 1/1012. Deməli, nə edib? Hər dəfə üstünə nə gəlib? Bax, 1/1004, hər dəfə 1/4 əlavə olun. Bunda burada bir 1/4 əlavə etsəm, onda olacaq 1/1016. Sonra olacaq 1/1020, 1/24 və s. İndi B-sinə baxın. 9-dan %75. Sonra yazıb 9-dan %69. Sonra olub 9-dan %63. Demək ki, hər dəfə nə ediblər? Bundan hansısa bir ədədə çıxıblar. Nəyi çıxıblar? 75-dən nəyi çıxanda 69 qalır? Deməli, 6-sını çıxanda. Yəni, 0,6-sını çıxıblar, baxın. Sonra bundan da %6-sını çıxıblar. İndi yenə bundan %6-sını çıxsaq, nə qalacaq? Nə qalar? Növbəti ədəd olar. 9-dan %63-dən %6-sını çıxanda qalacaq 9-dan %57. Bir də %56-sını çıxsaq, onda nə qalar? 9-dan %51. Bir də %6-sını çıxsaq, qalar 9-dan %45. Bu şəkildə yazın. Bu 12-ci sualın birinci bəndi idi. İkinci bənddə
Birinci ədəd 3'dan %12, hər sonraki isə əvvəlkindən %5 vaid böyük olmaqla 5 dənə deyir ədəd yaz. 3'dan %12'ni deyir əvvəz olduğu kimi yaz. Sonraki isə əvvəlkindən %5 vaid böyük, yəni hər dəfə bunun üstündə %5 gəl. Onda sonraki ədəd nə olacaq? 3'dan %17. Bir də %5 gəl. Nə olacaq? 3'dan %23. 3'dan %28. 3'dan %33. 33 əsr. Sonra indi 2, 4, 5'in yazdıq da. Yəni o 5 dənə bu ədədləri ardıcıl yazmalıdır. 13-cü sual. Y bərabərdir. X üstə gəl. 0'dan %12 olduğunu bilərək X'in verilən qiymətlərinə görə Y'in uyğun qiymətlərinin hesablayın. Məsələn, deyir X 10'da 5 olsa, onda Y'lə bərabər olacaq. 10'da 5 üstə gəl. X'in yerinə 10'da 5 qoyuram. Üstə gəl %12. Bunu da sağına 0 yazıb bunları toplasaq, eləyər 0'dan %62. Bəs x 1 tam %5 olsa onda necə? Onda y bərabər olacaq 1 tam %5 üstə gəl 0 tam %12. Bu da edər 1 tam %17. X 1.95 olsa y bərabər olacaq 1.95 üstə gəl %12. Bu da edər 2 tam yüzde neçə? 2 tam %7. X 1 tam 1754 olsa onda Y bərabər olacaq 1 tam 1754 üstə gəl %12. Bu da nə edər? Bunlar da toplasaq eləyəcək 1 tam 1874. Bax, bu şəkildə bunlar yazılır. 14-cü sual. Əvvəlcə onluq kəsirləri artan sırayla düzün, sonra isə ən böyük ədədlə ən kiçik ədədin cəmini tap. 0 tam. Gəl bunu böyüdək yazıq. Bunu böyüdürəm. Görə biləcəyiniz səviyyədə. Aha. Burada bunun sağına bir sıfır yazsaq, onluq şərlərinin sayı bərabərləşir. Burada bir sıfır atıram, burada birini atıram. İndi baxın, vergülsüz ən böyük hansı oxunur? Bu vergülsüz 8 oxunur, bu 890 oxunur, bu 90, bu 80, bu isə 9. Deməli, artan sırayla deyil də, artan sırayla deyilsə, birinci ən kiçikdən başlayacaq. Elə ən kiçiyi budur. Onda alacaq 0 tam 1008, sonra nə? 0 tam 1009 və ikinci yerdə nə gəl? Bu gəl. 0 tam %8, tabi 0 yazmadım. Sonra 0 tam %9 və nəhayət 0 tam %89. Demək, bu oldu bunun ən böyüyü, bu da oldu bunun ən kiçiyi. Bizə nə deyir? Ən böyüyü ilə ən kiçiyinin cəmini tap. Yəni, 0 tam %89 ilə 0 tam 1008-i deyir topla. Toplasaq 8 ilə 0, 8, 9 ilə 0, 9, 8 ilə 0, 8, vergülün altından da vergül qoyub tam hissəni 0 götürüb yazır. Sonra burada yenə bunu sağına 0 yazıb bərabərləşdirək. Bunun hamısının tam hissəsi eynidir, amma artan sırayla dörsə ən kiçik hansı oxunar? Bu ədədlər içində ən kiçiyi əlbəttə ki budur. 4 tam 1023, sonra 4 tam 1032, 4 tam 1203.
4 tam 1230. Ve nihayet 4 tam 1302. Demek bu oldu yine en büyüğü. Bu da oldu en kiçiği. En büyüğü de en kiçiği. Yani 4 tam 1302 ile 4 tam 1023'ü topla. 3, 2, 5, 0, 2, 2, 0, 3, 3, 4, 4, 8. 8 tam 1325 alınıza. Şöyle bu kadar. Sizin her birinize uğurlar. İnşallah başka mesela iş defterlerinden bu tip tapşırıqları yazmağa çalışın ki, bu qaydalar sizin yadınızda uzun müddət qalsın. Sağ olun.